Kodumaz hiç zaman gençliğimi Gənclik. Salam. Sonsuz sualların və axtarışların dövrüdür. Hər kəsin özünü tapmaq, daxili dünyasını kəşf etmək və məqsədlərini müəyyənləşdirmək üçün üzləşdiyi ən böyük sual. Kiməm mən? Gənclər, etiraf etməliyik ki, çox çətin sualdır. Heç mən də buna cavab verə bilmirəm. Bir qrup gənc hələ də öz peşəsini tapmağa çalışarkən, digər qrup daxili kimliyini kəşf etməyə davam edir. Bəs siz hansı qrupa aid hesab edirsiniz özünüzü? Məsələn, uşaq vaxtı nə olmaq istəmisiniz? Uşaq vaxtı nə olmaq istəyirdiniz? Uşaq vaxtı memar olmaq istəyirdim. Oldunuz? Yəni olursuz? Aham belə hazırda memarlıq üzrə təhsil alıram, memarlıq üzrə işləyirəm və gələcək karyeramda memarlıq üzrə davam etdirəcəm. Uşaq vaxtı aşpaz olmaq istəyirdim. Olmayacaqsınız? Məncə yox, çünki indi məqsədim memar olmaqdır. Memar liseyində oxuyuram, fizika riyaziyyatdayım. Oradan da məktəb qutarsam inşallah, Memar İnşaat Universitetinə girəcəyəm, oradan da imtahan verəcəyəm. Uşaq vaxtı futbolçu olmaq istəyirdim. Olacaqsınız? Olmaq istəyirəm. Valideynlər yəni Azərbaycanda futbol olmasın. Yəni çox qəti qərardan qoymurdular da, yəni Azərbaycan olmadığına görə futbol. Valideynləriniz qoymur deyə ola bilməyəcəksiniz? Mən içimdən xatirə gəlsə də mən futbolçu olmaq istəyirəm. Prosta valideynlər icazə vermədilər. Bəlkə xəyallarınızın ardınca gedəsiniz? Gəlsəm də yəni hər bir insan axı dəstəkçisi olmalıdır da, yəni ona görə çətin bəlkə ola bilər, amma mən arxasında gedəcəm öz xəyalımın. Polis. İndi nə oldunuz? Mühəndis. Nəyə görə? İcazə vermədilər polisliyə. Sonra da zaten qızlara bağlandı. Amma Ən böyük xəyalım polis idi, amma işdə indi mühəndisəm. İndi mühəndislik üzrə oxuyuram, mühəndis olacam gələcəkdə inşallah. Niyə polis olmadınız? Çünki həm boyum alınmadı, həm də o üzrə hazırlaşa bilmədim yaddaşıma görə. Ədəbiyyat falan mənlik deyildi. Bəs sizcə siz mühəndislikdə özünüzü tapa biləcəksiniz? Bəli, tapacam, hətta tapmışam da. İnşallah gələcək bir zamanlarda uğurlarımı da görəcəksiniz. Uşaq vaxtı aktyor olmaq istəyirdim. İndi isə memarlıqda oxuyuram. Nəyə görə aktyor olmadınız? Davam işlədim. Əslində 15 yaşıma qədər işləmişəm orada. Daha sonra isə o yola qədər gedə bilmədim də. İndi sırf bu üzrə işləyirəm. Müğənni olmaq istəyirdim. Oldunuz? Bəli, olmuşam. Kosmonavt. Oldunuz. Gördüyünüz kimi Niyə olmadınız? imkan olmadı. Uşaq vaxtı idmançı olmaq istəmişdim, belə deyək, üzgüçülük kimi, şahmat kimi şeylərə maraq yazmışdım. Olmadınız? Yox, akademik fəaliyyətə davam etdim. Xeyr, tam fərq istəyirəm. Bəs sizcə siz bu istiqamətdə özünüzü tapa biləcəksiniz? Bəli, hazırki istiqamətində bəli. Tapmısınız bəlkə? Özüm öz kriteriyalarıma görə bəli tapmışam. Rəssam olmazdan əvvəl aşpaz olmuşam, amma o vaxtda ətrafımda gördüyüm hər şeyi bir sənət əsəri kimi görürdüm. Hazırladığım yeməklər mənim üçün bir rəsm idi. Bu sözləri müsahibimiz Cavidan İsayev dedi. Haqlıymış. Çünki bir müddət sonra o, reallığı təqlid edən sənətkar, daha dəqiq desək hiperrealist rəssam olub. Adım Cavidan İsayev, 2000-ci ildən anadan olmuşam. Uşaqlıqda rəssamlıqla məşğulam. Uşaq vaxtı ikən həmişə xəyalım rəsmlə məşğul olmaq olub. Həmişə istəmişəm ki, rəsmlərim biri-birindən daha keyfiyyətli, daha canlı alınsın və son 5 ildə artıq peşəkar səviyyədə portretlər çəkirəm. Bunlar həm fotorealizm, həm də hiperrealizm janrlarından ibarətdir. Eyni anda CGI artla məşğulam, hansı ki, karakter artist adlanır. 3D qrafikada personajların sıfırdan hazırlanması oyunlar üçün və yaxud da film üçün. Və bununla mən düşünürəm ki, mənim hiperrealizmlə məşğul olmağım eyni ilə 3D qrafikaya böyük təsir edir. Çünki buradakı öyrəndiyimiz bilikləri biz 3D grafikada tətbiq edə bilirik. Bundan başqa isə eyni zamanda heykəltaraşlıqla da məşğul oluram. Çünki düşünürəm, istədiyim məqsəd portret janrını mükəmməl şəkildə öyrənməkdir. Bu səbəbdən də heykəltaraşlıqla məşğul oluram ki, portretdəki bütün o nüansları, emosiyaları, anatomiyanı çox yaxşı, mükəmməl şəkildə bacarım. Sizcə bir rəssam özünü sənətinin texniki tərəfləri ilə tapır, yoxsa daxili hisslərlə? Düşünürəm ki, hər iki tərəf
önəmlidir. Əgər biz məhz rəssamlığı misal çəkiriksə, bir rəssam hisslərini əgər əsərində göstərəcəksə, əgər orada texniki biliklərə malik deyilsə, o kifayət qədər onu izləyiciyə, tamaşaçıya göstərə bilməyəcək. O səbəbdən də biz hər iki məqama üstünlük təşkil etməliyik. Hər iki məqam biri-biri ilə zəncirvari bağlıdır. Bu səbəbdən də mən düşünürəm ki, insan eyni zamanda həm texniki biliklərə malik olmalıdır, eyni anda da hisslərini ötürməlidir. Sadəcə rəssamlar bəzən dəyişirlər, rəssamlar var ki, həqiqətən də janrına görə öz hisslərini ötürür, göstərir və bu tamaşaçıya belə daha maraqlıdır. Amma məhz mənim janrımda əgər mövzu gedirsə, burada texniki biliklərə malik olmaq çox önəmlidir. Bizə biraz rəsmlərinizdən danışa bilərsiniz? Bacardığım qədər çalışıram ki, hər sonraki rəsmim digər rəsmdən daha böyük ölçüdə və daha çətin olsun. İlk rəsmlərdən biri Jim Carrey'dir. Bu rəsmi çəkərkən digər portretlərdən fərqli olaraq arxa fonu düşünmüşdüm. Çünki biz həyatı insanları gördükdə biz insanları arxa fonsuz görmürük. Arxa fon önəmlidir və mən düşündüm ki, əgər biz portret çəkiriksə, əgər arxa fon çəkiləcəksə, o portreti daha canlı edə bilər. Və eyni zamanda da burada mən paltardakı olan mikro detalları çəkməyə çalışmışdım və sonuçda belə bir nəticə əldə etdim. Bundan sonra isə digər portretlərə keçdim. Bunlardan biri Morgan Freemanın portretidir. Bu mənim ilk hiperrealizm əl işlərimdən biridir. Burada artıq təqribi olaraq 150 saat aralığında işlənmişdim. Amma Cavidan, bu ilk olmasına baxmayaraq çox professional görünür. Çünki mən düşünürəm ki, mənim digər rəssamlardan fərqim analiz etməkdir. Mən hər bir rəsmimi hər çəkdikdə onu analiz edirəm. Oradakı bu rəsmi digər rəsmdən daha yaxşı necə edə bilərəm, bu rəsmi daha canlı necə edə bilərəm və bunları mən təhlil edirəm. Bu səbəbdən də hər sonraki rəsmim digər rəsmdən daha yaxşı alınır. Bu isə mənim bir qədər böyük ölçüdə, A3 ölçüsündə olan portretimdir, Leonardo DiCaprio'nun. Bunu artıq mən 123 saata çəkmişəm və qeyd edim ki, portretləri çəkərkən vərəqin ölçüsü, vərəqin keyfiyyəti, onun hamar olub olmamağı və eyni zamanda da qələmlərin dərəcələri, qələmlərin növləri də böyük təsir göstərir. Hər bir rəsm müxtəlif texnikada işlənilib. Burada mən demək olar ki, qələmlə çox az işləmişəm, digər rəsmlərdən fərqli olaraq. Və burada əsas məqsədim mənim dəri teksturasını daha keyfiyyətli göstərmək idi. Baxmayaraq ki, bu portret böyük ölçüdədir, lakin mən bunu digər portretlərdən fərqli olaraq 100 saat aralığında çəkmişəm və burada demək olar ki, qələmlə mən çox az işləmişdim. Burada mən fərqli texnika istifadə etdim, fırçalarla, kömürlərlə işləmişəm və digər portretlərdən fərqli olaraq da eyni anda burada ağ kömür istifadə olunub. Əsasən də göz nahiyəsində. Mən istəmişdim ki, göz nahiyəsi portretdə ən önəmli hissədir. Bir portretin canlı göstərməsi üçün mütləq şəkildə göz çox canlı çəkilməlidir və burada mən ağ kömür istifadə etmişəm müxtəlif metodika ilə və belə bir nəticə əldə etmişdim. Və eyni anda da burada dəri üzərində də mikro detallar çəkilib. Eyni anda buradakı gül, dodaq nahiyəsi, yəni bunları bu xırda göz ətrafındakı qırışlar. Bəli, və bunların hər birini göstərmək üçün müxtəlif qələmlər istifadə olunur. Əgər biz düşünürüksə ki, pozan məsələn bir növdədir, bu rəsmdə isə 3 növ pozandan istifadə olunub və düşünürəm ki, bir rəssam peşəkarlaşdıqca pozan onun üçün silgi vasitəsi yox, pozan onun üçün artıq rəng qatan bir ləvazımata çevrilir. Və sizcə siz özünüzü tapmış bir gəncsiniz? Düşünürəm ki, mən tapıram. Və proses davam edir. Bəli, bu proses davam edir və düşünürəm ki, hər gənc, hər istedadlı bir şəxs, peşəkar ömrünün sonuna qədər özünü axtarır. Çünki həyatımızdakı baş verən hadisələr bizi həyatın müxtəlif süjet xəttini istiqamətləndirə bilər və mən özümü hələ də axtarıram. Baxmayaraq ki, bu janrdayam, lakin bir neçə il sonra mən istərdim ki, dinamik fiqurlar falan çəkim. Sadəcə mövzu burada nədir? Mən realistik çəkirəm, bəli. Amma mənim istəyim dinamik fiqurlar çəkməkdir. Amma onu da mən realistik çəkmək istəyirəm deyə mən mərhələli şəkildə qalxıram o istəyimə doğru. Qeyd edim ki, mənim heç bir rəssamlıqla bağlı təhsilim yoxdur. Mən uşaqlıqdan etibarən çəkirəm və istərdim ki, bu bacarığı ötürüm
qeyd edim ki, son 1 ildə müəllim kimi fəaliyyət göstərirəm və istərdim ki, bütün sirlərimi tələbələrimlə bölüşüm və onların nəticələri məni qürurlandırır və həqiqətən də müəllimlik etməkdən böyük zövq alıram. Onların nəticələri məni çox sevindirir və öyrətdikcə də daha da çox təkmilləşirəm, daha çox öyrənirəm. Cavidan, siz dediniz ki, müəllim olmazdan əvvəl aşpaz olmusunuz. Bəli, bir vaxtlar aşpazlıqla məşğul idim. Hətta aşpazlıqda da rəssamlığa yönəltmək istəyirdim. Çünki meyvələrin üzərində dekorasiya hazırlamaq olardı. Meyvələrin üzərində hər hansısa bir dekorativ naxışlar və s. Demək olar ki, siz hər şeyi həyatı bir rəsm kimi görürsünüz. Bəli. Mən düşünürəm ki, nə ilə məşğul oluramsa olum, onu incəsənətə bağlayacağam. Gənclik bəzən özünü tapmağa çalışarkən səhvlərə yol verməkdir və əgər şanslısansa, o səhvlər sayəsində öyrənməkdir. Daha bir addım atmaq, daha bir təcrübə qazanmaq və puxtələşməkdir. Çünki hər addımımız bir təcrübə, hər səhvimiz bir dərsdir. Müsahibimiz Səkinə İsmailovanın da dediyi kimi. Mismar, sap və taxta ilə hazırlanan bir əl işi, söhbət string artdan gedir. Bu portretləri hazırlamaq 3 gündə çəkə bilər, 1 ayda. Amma Səkinə xanım üçün zaman heç bir maneə deyil. O hər işinə sevgi və səbirlə yanaşır, ortaya gözəl əsərlər çıxarır. Çox fərqli bir işdir əslində. Yəni sapla mismarı uyğunlaşdırmaq çox çətin bir şeydir də. Yəni biri incə bir şey, biri amma sərt bir şeydir. Mən bu işə başlayanda memarlıq kollecində oxuyurdum, İnşaat kollecində. Orada bir dənə qızla tanış olmuşdum. Qız sadəcə xarici vətəndaşı idi. Yaponiya vətəndaşı idi. Həmin qızın atası bu işlə məşğul imiş öz ölkələrində və hətta məşhur imiş da, yəni. Mənə yaxşılıq olsun deyə bu işdən danışdı, öyrətdi ki, yəni bundan gəlir qazana bilərsən, pul qazana bilərsən, öyrənə bilərsən. 1 ilə yaxın dostluğumuz oldu. 1 il müddətində də az-az dedikcə öyrənməyə çalışdım. Amma heç vaxt yoxlamadım. Daha sonra yoldaşımla tanış oldum, ailə qurdum. Ailə qurandan sonra evdəki biraz maddi durumlara görə yoldaşıma məsləhət gördüm ki, belə bir sənət var da, bəlkə icra eləyim. Yoldaşım da dedi ki, bizdə yəni o işə dəyər verən olmaz da, yəni. Çətin məsələdir. Həm də ki, sən yəni qızsan da bacarmazsan, zəifsən falan. Dedim, bacararam. Dedi, nə istəyirsən elə. Getdim TikTok səhifəsi açdım. Həmin səhifədə xaricilərdən götürdüyüm 1-2 videonu paylaşdım, şəkli paylaşdım. Axşam sifariş gəldi. Yoldaşım dedi, pulu yoxdur falan. Dedim, sifarişin öncədən pul almışam sifariş üçün, sənin nömrəvə zəng ediblər. Bəs işləyə bilərik. Halbuki heç taxtaya mismar belə vurmamışdım, yoxlamamışdım. Yəni necə eləyə bilərəm, bacara bilərəm, yoxsa yox. Amma o insana belə deyək, ürək gələndə, səbir gələndə, prinsip gələndə bacarmaq asan da olur. Çətin belə olsa bacara bilirsən bir işi. Həmin günü yoxladım işi. Müştəri bəyəndi, çox razı qaldı. Hətta dedi ki, yəni yenə sifariş verəcəm falan. Həqiqətən yenə ondan sifarişlər gəldi. Bu dəfə uşaq vaxtı kim olmaq istəmisiniz? Sualını Səkinə xanıma ünvanladıq. Düzdür, o indi string artla məşğul olur. Bəs görəsən bu sənət onun uşaqlıq xəyalıdırmı? Uşaqlıq xəyalım hüquqşünas olmaq istəmişəm. Bu üzrə çox çalışmışam da. Amma incəsənətə də marağım var idi. Fikirləşirdim ki, hüquqşünas olaram, amma bir yerdə açaram, həm də orada rəssamlıq eləyərəm falan filan. Belə bir xəyalım var idi. Sonra hüquqşünas olmaq üçün balları falan qaldırdılar, həvəsim düşdü. Həvəsim düşəndən sonra da dedim ki, yəni niyə də olmasın, rəssamlığa yönəlib kurslara falan getdim. 4 ay rəssamlıq kursuna getdim, öyrəndim. Özümü tapmışam, bəli. Sadəcə olaraq çətinliklərə görə insan arada bezir, yorulur, deyir ki, yəni bacarmaram da, çətin olar mənim üçün. Uşaqla təbii ki, çətin olur. Belə deyək də, ailə həyatı qurandan sonra qadınlarda tam fərqli bir düşüncə yaranır ki, görən mən ailəmə çataram, yemək bişirmək, ev yığışdırmaq, yoldaşa məsələn dəstək olmaq, övlad dünyaya gəlir, övlada baxmaq ona görə biraz çətin olur. Amma ki,
Hər dəfə sifariş gələndə üzüm gülür. Belə deyək də, işi işləyəndə üz cizgilərində fərqlilik yaradırsan. Hər dəfəsində fərqli insanların üz cizgiləri bir olmur da, yəni şəkil də eyni çıxmadığına görə belə deyək, işlədiyin hər kodlaşdırma, işlədiyin hər mismarın gedişi tam dəyişir, tam fərqli olur. Yəni insanda bir aura yaradır, zövq yaradır, həvəs yaradır ki, yəni bu səfər tam fərqli olacaq da. Belə deyək, düzdür, çətinlikləri olur, əlimdə kəsiklər olur saplara görə. Nə bilim, çəkici vurursan, insan əlinə əzilir falan, əsəbləşirsən ki, yəni bu nədir də işləyirəm, yəni qadın işi deyil falan filan. Çətinlik çəkirsən, amma İnsanın içinə oxşayan, o deyirsən, özünü tapdım da, yəni budur da, mən bunda varam, bunda xoşbəxt oluram bu işi işləyəndə. Ona görə hər çətinliyə dözür də insan, hər çətinliyə rəğmən işləməyə çalışır, fərqlilik yaratmağa çalışır. Mən şad oluram ki, hər ölçüdə, hər mismar sayı artanda, hər gediş artanda, fərqlilik olanda sevinirəm ki, yəni biraz da artıq işləyəcəm, fərqli şey öyrənəcəm. Məsələn, hicablı xanımların şəklini işləyəndə tam fərqli olur. Saç açıq xanımların şəklini işləyəndə tam fərqli olur. Və ya kişilər də saqqallı var, saqqalsız var. Onları işləyəndə tam fərqli olur. İnsanda sonunu görmək üçün bir maraq yaranır ki, sonu necə alınacaq. Şəkil tam bitəndən sonra istəyirsən ki, müştəriyə göndərəsən ki, müştərinin tam fikrini alasan, rəyini alasan. O daha da bir maraq cəlb edir ki, insandakı oturursan, gözləyirsən ki, nə yazacaq görəsən, səs atır, mesaj yazır. Görən bəyəndi, görən harda səhv eləmişəm. Xoş rəy alan kimi fikirləşirsən ki, hə də, bacardım da bunu. Görsən, istəyirsən dahası da gəlsin, dahası da gəlsin, daha fərqli işlər işləyəsən. Ona görə insanda tam fərqli emosiya yaradır. Hər emosiyaya salır. Həm qorxursan, həm həyəcanlanırsan, həm sevinirsən, həm kövrəlirsən. Fərqli duyğulara salır insanı bu incəsənət. Gənclik çılğınlıqdır. Cəsarətlə, çəkinmədən, gözü yumulu qorxularının üzərinə getməkdir. Mümkünsüzləri mümkün hesab etməkdir. Bu barədə bizə müsahibimiz Aysu Türkel daha ətraflı danışa bilər. Çünki o xəyallarını gerçəkləşdirmək üçün bütün imkansızları mümkünə çevirir. Aysu Türkel, Bakı Dövlət Universitetinin Filologiya fakültəsində oxuyuram, 2-ci kurs tələbəsiyəm. Düzdür, Bakı Dövlət Universitetində oxuyuram, ancaq belə deyim də, filologiyadan çox, yəni filoloq ixtisasından çox mənə daha yaxın olan sənət var ki, o da rejissoruq və aktyoruqdur. Yəni incəsənət sahəsi mənim üçün daha yaxındır. Hekayələr, pyeslər, şeirlər filan yazıram. Həmçinin bir neçə müxtəlif tamaşalarda rol almışam. Tədbirlərdə, dövlət tədbirlərində şeirlər səsləndirmişəm və s. Bəs nəyə görə incəsənət təhsili almırsınız? Ona görə incəsənət təhsili almıram ki, belə deyim, ümumiyyətlə hələ uşaq yaşlarımdan şeir filan səsləndirəndə tədbirlərdə valideynlərim biraz hələ buna qarşı çıxırdılar, xüsusən də atam buna qarşı çıxırdı. Ancaq mən həmişə marağım olduğunu bildirirdim. Amma birbaşa heç vaxt deməmişəm ki, mən incəsənət universitetində oxumaq istəyirəm. Yəni buna biraz cəsarət eləməmişəm deyə. Çünki bilirdim ki, qoymayacaqlar. Adi bir neçə dəfə deyib ki, sən aktyor olacaqsan, eynirsən bu qədər tədbirləri filan, bizə ziyalı lazımdır. Ancaq mən düşünürəm ki, aktyorlarımız da ziyalı ola bilərlər və aktyorlarımızın cəmiyyətimizi ötürmək istədikləri, ötürdükləri bəlkə də bir çox ziyalılarımızın ötürdüklərindən daha çox ola bilərdi, yəni belə deyək. Bəs necə oldu aktyorluq kursuna müraciət etdiniz? Valideynlərinizin fikrini nə dəyişdi? Valideynlərimin fikri əslində hələ də dəyişməyib, belə deyim. Sadəcə olaraq əlimdən gələni eləməyə çalışıram ki, göstərim, yəni onu sübut eləməyə çalışıram ki, incəsənət sahəsi heç də qadağa qoyulası bir sahə deyil. Bu yaxınlarda Söz tamaşasının quruluşlu rejissoru olmusunuz. İstəyirəm biraz bu barədə danışaq. Bilmirəm, yəni uğurlu tamaşa oldu. Əslində tamaşaçıların rəyinə əsasən uğurlu tamaşa hesab eləmək olar. Belə deyim, bu nərsəyə gəlməsi bəstəkar Fəraim Sadiq tərəfindən təklif olundu mənə ki, mahnılar göndərdi mənə və bildirdi ki, bu mahnılara uyğun olaraq vətənpərvər bir tamaşa qurulmasını istəyərəm. Və mən də mahnıları dinlədim. Keçidlər, yəni mahnılar vasitəsilə tamaşada, yəni bir kompozisiya hesab olunur bu tamaşamız həm də.
və ona uyğun olaraq bir ssenari ərsəyə gətirdim. Ssenari yazdım. Ssenarimiz belə deyək də, tamaşamız biraz gözlənilməz sonluqla bitir. Yəni sonuna qədər tamaşaçının gözlədiyi olmur. Yəni müsbət sonluqla bitir. Standartlardan biraz kənar bir ssenari alınıb belə başa düşdüm. Bəli, elə bir ssenaridir. Aysə, siz həm də şeirlər yazırsınız. Şeirlərinizdən hər hansı birindən bir bənd səsləndirə bilərsiniz? Azadlıq aşıqı şeirim var, istəyərəm onu səsləndirim. Azadlıq eşqi ilə alışıb yanan bir şamı heç kimsə söndürə bilməz. İstiqlal aşıqı olan bir kəsi heç kimsə yolundan döndərə bilməz. Çox ağır bəlalar çəksə də başı, tarixi yaşadır möhkəm yaddaşı. İstiqlal, hürriyyət budur sirdaşı. Sirri heç bir ofsun dindirə bilməz. Aysu, bədii qiraətlə məşğul olursunuz, şeirlər yazırsınız, aktyorluq təhsili alırsınız, həmçinin öz ixtisasınız da başqadır. Sizcə hansı nöqtədə bütün bu sənətlər bir-birini tamamlayır? Bütün bu sənətlər bir-birini tamamlayır. Tək bu sənətlər yox, ümumiyyətlə kainatda mövcud olan hər bir şey bir-birini tamamlayır. Bir-birinə zəncirvari şəkildə bağlıdır və sadaladıqlarınızın hər biri əslində incəsənətin bir qolu hesab olunur. Elə filologiya ixtisasını seçməyim də bununla bağlıdır. Ədəbiyyatdır. Ədəbiyyat olmasa, ümumiyyətlə incəsənətimizin mövcudluğu məncə qeyri-mümkün olar. Çünki bizim teatrda səhnələşdirdiklərimiz hər hansısa bir ədəbiyyat əsərləridir. Bəli. Yəni müəyyən bir yazıçıların ərsəyə gətirdiyi, yazdığı əsərlərdir. Valideynləriniz icazə verməsə də hazırda aktyorluq təhsili alırsınız. Yəni bir növ demək olar ki, xəyallarınızın ardınca getmisiniz. Bəs sizcə özünüzü bu sahədə tapa bilmisiniz? Məncə özümü bu sahədə tapa bilmişəm. Çünki həqiqətən də özümü səhnədə xoşbəxt hiss edirəm. Pərdə arxasında da özümü xoşbəxt hiss edirəm. Buna görə elə rejissor olmaq istəyirəm. Yəni xüsusən kinonu yox, teatrı daha çox sevirəm, daha çox ora həvəs göstərirəm. Teatr həyatın bir güzgüsüdür və buna görə də mən teatrı sevirəm. Yəni teatrın tozunu udmaq mənim üçün çox xoşdur. Hər bir gənc məncə öz istəklərinin arxasınca getməlidir. Nə olur olsun öz istəklərinin arxasınca getməlidir və heç zaman da gec deyil. Məsələn, mən filologiyaya qəbul olanda bilirdim ki, mən filoloq olmayacağam. Mən rejissor olacağam. Çünki bilirdim həmin məqamda razı sala bilməsəm də, mən artıq universitet illərində ailəmi razı salmağı bacaracağam. Bununla bağlı yaxşı mənada, müsbət mənada planlarım var idi və şükürlər olsun ki, o planlarım artıq reallaşıb. Hətta artıq atam belə müsbət fikirlər bildirir. Mənim rejissor olmağımla bağlı son tamaşamda da gəlməyə çox istəyirdi və bu məni çox sevindirdi ki, atam mənim tamaşama gəlməyi istəyir. Hansı ki, incəsənətə marağı yox idi o insanın və mənə icazə vermirdi. Yəni, məni səhnəyə buraxmaq istəmirdi. Amma bugün o mənim tamaşama gəlmək istəyir. Bu da məni çox sevindir. Ona görə də hər bir gənc öz istəyinin arxasınca getsin, gec ya tez istəklərinə çatacaq və özünü tapacaq. Gənclik gələcəkdə deyəcəyimiz kaşkiləri yaxşıkilərə çevirmək üçün əla bir fürsət və ən doğru zamandır. Bir də gəncliyin yaşı yoxdur. O bəzən 18, bəzən də 78 yaşındadır. Bizdən isə bugünlük bu qədər. Sağ olun, salamat qalın. Görüşərik.